Çində aparılan gen terapiyası sayəsində qüsurlu doğulan 5 uşaq işitməyə başlayıb. Çinin Fudan Universitetinin həkimləri 1-11 yaş arası işitmə qüsurlu 5 uşağa gen terapiyası tətbiq edib. Araşdırmada işitmə etkisi ilə əlaqəli olan OTF genində olan mutasiyaların funksional surətləri daxili qulağa yerləşdirilib. Müalicənin qulaqdakı hüceyrələr tərəfindən bu funksional nüsxələrdən şablon kimi istifadə edilərək həyata keçirildiyi qeyd edilib. Tədqiqatda qulaqdakı hüceyrələr eşitmə hissi ilə əlaqəli otofirlin zülalının surətlərini çıxarmaq üçün yeni genetik materialdan istifadə edilib. Müalicə alan 5 uşağın hamısının eşitmə qabiliyyəti bərpa etməyə başlandığı bildirilib.